Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri. Bu günləri sizinlə dövlət qulluğu üçün hazırladığım növbəti sınağın izahına baxırıq. Gəlin, sualların izahına keçid edək. Hansı cümlədə daş şəkilçisi zərf düzəltmişdir? Ümumiyyətcə, yadınızda saxlayın ki, daş şəkilçisi zərf düzəltdikdə leksik olur, yerlik hal şəkilçisi olduqda isə qrammatik olur. Gəlin, baxaq. Ərzurumun gədiyindən varanda onda gördüm buram buram qar yağır. İclasda. Bax iclas iclasda. Burada yeni söz düzəldilməyib. Düzdürmü? Yeni söz düzəldilmədiyinə görə biz bunu silə bilərik. Çünki burada yerlik hal şəkilçisidir, qrammatikdir. 3 olanları silirəm. Bunlar getdi. Bağda ərik var idi. Salam melek. Burada bağda. Burada bağ, bağda. Heç bir şey düzeltmeyeyim. Sadece hal şəkilçisidir. Ona göre bu da qrammatik olacak. 4 de getdi. İndi baxıram birə. Mən onu gündə görmək istəyirəm. Yəni gündə. Gün, gündə. Yaz, yazda. Qış, qışda. Burada artıq zərf düzəldən şəkilçi olur. Ona göre de gün və gündə şəkilçisi leksikdir. Düzgün cevabımız 1, 2, 5 olur. Dəfələrlə, tövsiyə ilə bağlı suallar imtihana düşüb. Bizdən istəyir ki, səhv yazılmış sözü seçin. Təhkiyə düzdür, cərrahiyə düzdür, ehtiyat, tərbiyə düzdür ki, bunlar bir yığına yazılır. Bu iki yığına yazılır, amma tövsiyə sözü isə bir yığına yazılmalıydı. Düzgün cavabımız olacaq A variantı. Altına xətt çəkilmiş sözlərdən hansı adlı halda olan isim deyil? Gəlin, adlı halı müəyyənləşdirməmişdən qabaq. Biz həmin sözün isim ya sifət olduğunu qərar verək, ondan sonra digər hissəsinə keçərik. Burada görürük kərpiç. Mən yadınızda saxlamışsınızsa, videoları izləmişsinizsə, dəfələrlə demişəm, material bildirən sözlər, isim, sifət, say, əvəzlik, zə... Üzüştüm. Fikriməndə. Material bildirən sözlər. Məsələn, kərpicdir, taxtadır, qızıldır, ipəkdir, yundur. Bu sözlər isimlərimizdir. Yəni, biz bunları qətiyyən zərf götürə bilmərik, sifət götürə bilmərik. Düzdür. Qızıl, buradan yazıram sizin üçün. Qızıl üzük. Qızıl üzük deyəndə necə üzük? Qızıl necə sualına cavab verir? Amma qızıl sözünü qətiyyən siz burada götürməyin ki, bu sifətdir. Bunlar material bildirən isimlərimiz. Sadəcə bu kimi isimlər ismin yanında gəldikdə sifətləşmə prosesi gedir. Kərpiç isimdir, mühəndis isimdir, qonşu isimdir, qızıl isimdir. Amma igid sözü isə burada sifətdir. Deyəcəksiniz, bəs igid kim sualına cavab verir? Bəli, kim sualına cavab verir? Amma igid sözü isimləşib oradan. Sifətdir, igiddir, qorxaqdır, qəhrəmandır. Bunlar sifətdir, sadəcə isimləşiblər. Mən görə bilmədim o zaman nə üçün? Arxamda duran o haqsızlığı. Bircə mənası var, dedim hər sözün mən seçə bilmədim qaradan ağı. Gəlin birinci ən sadə olanlardan başlayaq. Mən, bir dənə şəxs. Bircə mənası var, dedim hər sözün. İki dənə şəxs. Deməli, iki dənə şəxsiniz olmalıdır. Y variantı getdi. Deməli, baxırıq ki, hər. Bir dənə təyinə əvəzlik var. Başqa? Yoxdur. Bir dənə təyinə əvəzliyimiz var. O zaman, hansı zaman? O zaman işarə bir dənə burada. O haqsızlıq bir dənə burada. Və salam. İki dənə də işarə əvəzliyimiz var. Bir də nə üçün burada, nə üçün sual əvəzliyidir. Bir dənə də sual əvəzliyimiz var. Deməli, iki dənə şəxs əvəzliyi, bir dənə təyinə əvəzlik, bir dənə sual əvəzliyi və iki işarə. Yəni, düzgün cavabımız olacaq B variantı. Keçək növbəti sualımıza. Hansı cümlələrdə xəbər feilin xəbər şəklindədir? Xəbər şəkli zaman şəkilçiləri ilə ifadə olunur. Feilin sadə şəkillərini yadınıza salın. Onlardan bir də xəbər şəklidir və xəbər şəkli deyirdi ki, harada zaman şəkilçili olan söz gördünüzsə, bil həmin söz xəbər şəklindədir. Və variantlardan gəlin silsək. B variantı və C variantını silirəm. Niyə görə silirəm? Çünki orada ümumiyyətcə xəbər yox, xəbər şəklində olan feil yoxdur. Ona görə mən bunları avtomatik silirəm. Getməlidir. Malı məli hansı şəkildədir? Vacib şəklindədir. Ona görə bu da getdi. Yazılsın. Sın şəxs sonluğudur. Ha, əgər bir feil şəxs sonluğu ilə işlənirsə, hansı şəkil götürür deyə onu?
emir şekli kimi götürürdük. Bir tabah qalmaz, sabaha qalmaz, qalmaz və yaxud da almaz. Bu artıq əmr şəklindədir. Götürə bilərikmi? Götürə bilmərik. Niyə götürə bilmirik əmr şəklində? Çünki əmr şəklində dedik ki, şəxs sonluqları ilə ifadə olunur. Məsələn, mən gedim, sən ged, o getsin, biz gedək, siz gedin, onlar getsinlər. Amma alar, almaz, oxuyar, oxumaz. Görürsünüz, zaman şəkilçisi var burada. Zaman şəkilçisi olduğuna görə rahatlıqla onu nə götürə bilərəm? Xəbər şəkli götürə bilərəm. Düzgün cavabımız olacaq A variantı. Keçək növbəti sualımıza. Bir dəqiqə. Aha, sözlərdən birinin yaranma üsulu düzgün göstərilməmişdir. Uşaqlar, qeydlərinizi götürün. Sözlərin yaranmasının iki üsulu var. Morfoloji və sintaktik üsul. Morfoloji üsulda sözü şəkil artıraraq yeni bir söz yaradırıq. Sintaktik üsulda isə sözü söz artıraraq, yəni mürəkkəb. Belə deyək ki, morfoloji yolla biz düzəltmə sözləri yaradırıq. Sintaktik yolla isə mürəkkəb sözləri yaradırıq. Burada fikir verək, gəlin baxaq. Mən... Mənimsə, mənimsəmək. Şəkilçi ilə yarandığına görə morfoloji üsul düzgündür. İnqilab, inqilabi. Şəkilçi ilə yarandığına görə morfoloji üsul düzgündür. C variantı. Bütün, bütünlük, bütünlüklə. Morfoloji şəkilçi ilə yaranıb morfoloji düzgündür. Kino, şunas. Çaşıb şunası söz götürməyin. Şunas söz deyil, şəkilçidir. Ona görə bu da morfoloji üsul gedəcək. Amma kiçilmək sözü isə kiçil sözü yoxdur uşaqlar. Kiçil yoxdur. Daha doğrusu kiç sözündən kiçil yarana bilər, yox. Ona görə sözün kökünü kiç götürə bilərik, götürə bilmərik. Sizə morfoloji yolla nəyisə yaratmaq üçün, söz yaratmaq üçün, ümumiyyətlə söz yaratmaqdan söhbət gedirsə, sizə leksik şəkilçi lazımdır. Amma burada illeksik şəkilçi deyil. Aydındır niyə? Çünki kiç sözü yoxdur dilimizdə. Kiçil, maqmək. Qramatikdir. Ona görə bu morfoloji üsul sayılmır. Ümumiyyətcə, burada heç bir sözdən, yaranmaqdan söhbət gedə bilməz. Çünki kök və qramatikdirsə, bu artıq sadə söz hesab olunur. Keçək növbəti sualımıza. Hansı cümlədə feili sifət ismin xüsusiyyətlərini daşıyır? Yaxşı, gəlin bir baxaq feili sifət nə idi? Feili sifət həm feilin, həm sifətin xüsusiyyətlərini daşıyan nitq hissəmizdir. Düzdür. Suallarına baxaq. An, dıq, üstə gəlmən, subyət, acaq, asıb və malı. Feili sifət sifətin, sifətin və ismin, feilin xüsusiyyətlərini daşıyır. Sifət necə ismin qarşısında gələ bilirsə, feili sifət də ismin qarşısında gəlir. Məsələn, burada siz deyə bilərdiniz ki, təzə binalar sifət olardı. Söküləsi binalar bu artıq feili sifətdir. Hər ikisi ismin qarşısında gəldi, gəldi. Deməli, yadımıza saxlayırıq ki, feili sifət də sifət kimi ismin qarşısında gəlir. Necə, nə cür suallarından birinə cavab verir, təyin olur. Və sifət kimi isimləşə bilir. İsimləşsə artıq sifətin suallarına yox, ismin suallarına cavab verəcək. Əgər necə, nə cür sualına cavab verirsə, biz onu artıq feili sifət saya, yəni isimləşməyən feili sifət saya bilmərik. İsimləşməsi üçün gələk o necə, nə cür sualına cavab verməsi. Söküləsi binalar hansı binalar və ya necə binalar? Tikiləsi körpülər, içməli sular, keçmiş xatirələr. Amma Y variantına baxın. Seç, seçil, seçilmiş, seçilmiş feili sifətdir. Lərcəm, i, təsirli hal şəkilçisini qəbul edib isimləşib. Sual verək, seçilmişləri kənara qoyun. Nəyi kənara qoyun? Seçilmişləri. Gördüyünüz kimi burada nəyib? İsimləşmə prosesi baş verib. Əgər isimləşməsəydi, o nəyi sualını cavab verməzdi. Bu bölmə ilə bağlı çətinliyiniz varsa, mənim YouTube-da isimləşməni izləyin, orada sizə tam aydın olunacaq. La bağlayıcı kimi işləndiyi. La həm qoşma ola bilir, həm bağlayıcı. Yadınıza saxlayın. Və ilə əvəz edə biliriksə, bağlayıcı olacaq. Bu günləri inamla, rəşadətlə. Necə inamla, necə rəşadətlə? Burada zərfdir.
Dahilər hünərlə iradəni əkiz qardaş adlandırırlar. Gəlin dəyişdirək. Dahilər hünər və iradəni. Görürsünüz, vəni əvəz edə bildim. Əgər vəni əvəz edə bilərəmsə, bağlayıcıdır. Deməli, cavabım B variantıdır. Bu yerləri səninlə, burada sənin ilə qoşmadı. Nəvazişlə necə zərfdir? Özün ilə qoşmadı. Düzgün cavabımız olacaq C variantı. Ara söz işlənmiş cümləni müəyyən edin və virgüllər buraxılmışdır. Ara söz binədir, cümlə üzvlərinin heç bir cəhətdən əlaqəyə girmir. Ara sözlər və xitablar. Ara söz eyni ilə modal sözdür, yəni cümlənin içinə girəndə ara söz olur, ayrılıqda bir nitq səsi olaraq modal sözdür. Ara sözlər də modal sözlər kimi cümlənin əvvəlində gər sözündən sonra ortada gərsə hər iki tərəfində, axırda gər sözündən əvvəl virgül işarəsindən qoyulur. Burada da ona görə xüsusilə deyiblər ki, virgül buraxılıb. Çünki virgülləri qoysaydı, siz sualı rahatlıqla tapa biləcəkdiniz. Görünür biz indiyədək, burada görünür modal sözdür. Deyilənə görə modal sözdür. Ehtimal ki, doğrudur. Amma nadir üzrlü səbəblərə görə gecikmişdir. Burada fikrə münasibət bildirən hər hansısa bir söz var, yoxdur. Ona görə bizim düzgün cavabımız olacaq Y variantı 9-cu sualda. Hər hansı bir təşkilat tərəfindən verilir, iş yeri, sağlamlıq, yaşayış yeri. Bu cümlələri gördünüzsə, sizə nə hansı əməli yazın tanış gəlməlidir? Təbii ki, ərizə. Bilirsiniz ki, sağlamlıq haqqında, ərizə edirəm, üzr istəyirəm, arayış. Sağlamlıq haqqında sizə arayış verilir, yaşayış yeri haqqında verilir, iş yeriniz haqqında verilir, yoxlama ilə bağlı. Yəni, bu sözləri gördünüzsə, bilin ki, söhbət arayışdan gedir. Qurtdan qorxan qoyun saxlamaz. Aha, deyir ki, feili birləşmə. Əvvəlcə gəlin tapaq burada feili birləşmə hansıdır? Feili birləşmə qurtdan qorxandır. Qoyun saxlamaz xəbər kim? Qurtdan qorxan sual verdi. Hansı cümlə üzvünün sualı kimdir? Yadımıza saxlayırıq. Mübtədanın 3 dənə sualı var. Kim nə hara? Ona görə düzgün cavabımız olacaq C variantı. Doğrusu, mən bax, doğrusu artıq burada modal sözdür. Bayaqları mən sizə nə dedim? Dedim ki, modal sözdür. Gəlir cümlənin içində girir, ara söz olur. Və o cümlənin əvvəlində gəlirsə, özündən sonra virgül işarəsi qoyulmalıdır. Mən bu işə qarışmıram. Ancaq nəticəsi ilə maraqlanıram. Ancaq burada bağlayıcıdır. Amma ancaq cümləni bağladıqda özündən qabaq virgül qoyulur. Məsələn, mən getmək istədim, amma icazə vermədilər. Bax, bu şəkildə. Deməli, bir dənə burada virgül olacaq, bir dənə də burada virgül olacaq. Deməli, hansı durğu işarələri buraxılıb? Cəmi 2 dənə durğu işarəsi buraxılıb. Düzgün cavabımız B variantıdır. Sən, mən və qonaqlar bu avtobusa gedəcəksiniz. Xəbəri sizcə düzdürmü? Yox, düz deyil. Sən, mən və qonaqlar bu avtobusla gedəcəyik olmalıydı. Düzdür. Birinci şəxsin cəminə gəlib çıxmalıydı. Qrammatik normanın tələbi nə idi? Qrammatik norma deyirdi ki, əgər uzlaşma düzgün verilmirsə, onda deməli qrammatik normamız pozulub. Düzgün cavabımız olacaq Y variantı. Digər normalar haqqında ötən videolarda geniş danışmış, ona görə burada çox geniş toxunmaq istəmirəm. Həmcins xəbərləri düzəltmə sifətlərlə ifadə olunmuş. Gəlin baxaq ki, həmcins xəbərlər nə idi? Həmcins xəbərlər sadalanan xəbərlərdir. Bir mübtəda ilə əlaqəyə girirdim. Bizdən istəyir ki, düzəltmə sifəti olsun. Gəlin xəbərlərə baxaq. Y variantından başlayaraq gedirəm. Təzədir, ətirlidir. Təzə, ətirli. Təzə sözü düzəltmədir. Yox. Mən ona görə bu variantı ümumiyyətcə sildim. Yenicə tikilib. Burada xəbəri sifətlə ifadə olunub. Xeyr, getdi. All at, ismi xəbər sayılırsa, feili xəbər, feili xəbər. Sifətlə ifadə olunub, xeyr, heç düşünmədən bunu da silirəm. A variantında atamdır xəbər, anamdır, bax bunlar atam, anam xəbərlərdir. Nəyinə ifadə olunub, sifətlə ifadə olunub mu? Xeyr, isimlə ifadə olunub. Ona görə A variantı da getdi. Gəldik D variantına, düşmənlərimiz çox hiləgər və amansızdırlar. Hilə, hiləgər, aman, amansız, amansızdırlar. Baxıram ki, hiləgər də düzəltmədi, amansız da düzəltmədi. Və hiləgər olan kimdir? Düşmənlər. Amansız olan kimdir? Düşmənlər. Yəni, həmcinsin zətən əsas funksiyası bir cümlə üzvünə bağlı olmaqdır. Ona görə düzgün cavabımız D variantı olacaq. Şəxsiz cümləni müəyyən edin. Məclisdəkilər uğunub getdilər. Uğunub getdi xəbər kim məclisdəkilər? Mübtədə və xəbər varsa, hansı cümlə sayırıq müəyyən şəxsdir? Sizinkilər sabah gedəcəklər. Sabah gedəcək kim sizinkilər? Yenə də mübtədası xəbəri var, müəyyən şəxsidir.
Yəqin bu işi sizə tapşıracaqlar. Kim tapşıracaq, bilirsiniz? Yox, xəbər üçün şəxsin cəmindədir. Ona görə bu olacaq qeyri-müəyyən şəxsli cümlə. Bağlar da baharı gözləyirdi. Gözləyirdi xəbər. Nə bağlar? Mübtidası var, xəbəri var. Müəyyən şəxsli cümlə. Və biz bilirik ki, şəxsi cümlənin xəbəri yalnız üçüncü şəxsin təkinində olmalıdır. Bu variantla siz A-nı, B-ni, D-ni silərdiniz. Y-ni də silərdiniz ki, müəyyən şəxsidir. Qaldı bir dənə C variantı. Çünki şəxsiz növdə olan, şəxsiz cümlələrdə xəbəri ya şəxsiz növdə olan feillərlə və yaxud da frazoloji birləşmələrlə ifadə olunur. Burada vədinə xilaf çıxmayanlardan xoşum gəlmir. Hamısı birlikdə artıq gedir xəbər. Belə, hər hansı bir qüsurum olduysa üzrlü sayın. Bir qədər bəzi əvvəldə fikrim yayındı. Üzrlü sayasız. Və biz qeyd edim ki, dövlət qulluğu üçün xüsusi fərdi proqram hazırlanır. Hər bir tələbə üçün və qoşulmaq istəyənlər bu nömrə ilə əlaqə saxlaya bilərlər. Proqramda vaxt limiti yoxdur. Ətraflı məlumat üçün isə bu nömrə ilə əlaqə saxlayın ki, yerlərimiz məhduddur. Dərslərə qoşulmağa tələsin ki, imtahana tam şəkildə hazır olasınız. Ümid edirəm, əziz izləyicilərim, bu izah sizə aydın oldu. Bu tip digər izahlarda kanalda var. Çoxlu açıb sınaq işləyərək nəticənizi yüksəyə qaldıra bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm. Fikirlərinizi yazmağı və videonu dostlarınızla bölüşməyi isə unutmayın. Hələlik, sağ olun.